Müştərimiz xoş gördü sizləri. Maşallah olsun, gözəl bir ev. Tam asfalt yolunun üstündə. Marşrutla evin arası 2 dəqiqəlik məsafədə. Belə şəxsi tikili evimiz çıxıb satışa. Evimizin hər bir tərəfinə giriş çıxışı var. Evimizin bütün kommunalları mövcuddur. Şirin suyundan belə qazı işığı var. Evimizin sənəti sərəncamdır. Bu da bunun həyət hissəsi. Bax gördüyünüz kimi geniş həyəti. Evimiz tam əşyalı satılır. Keçən inşallah evimizin içərisində sizi tanış eləyim. Girəndə koridor sistemidir. Maşallah olsun. Geniş qonaq otaq. Gördüyünüz kondisioner kimi qalır. Mətbəx hissəsidir. Evimizdə nə görürsünüz? Bax bu paltar yona kimi qalır. Yaşayışlı evdir. Bir yataq otağımızdır. Yataq otağımız da maşallah genişdir. Evimiz dediğim kimi tam əşyalı satılır. Evimizin qiyməti dəyərli qiymətə çıxıb 68 min manatdan çıxıb bu evimizin qiyməti. Binə qəsəbəsində yerləşir. Yanın obadlanan bir ərazidə. Evimiz təcili satışa çıxıb. Aşağı yer də var inşallah. Əlaqə saxlayın. Profildə nömrəmiz var. Tam yaşayışlı evdir. Evimizin qiyməti 68 min manatdan çıxıb. Yanan obanın yanında Binə qəsəbəsində. Allah xeyrini versin.